Salam, yenə də sizinləyik. Salam, hər vaxtınız xeyir. Bugün sizinlə birlikdə sizin seçdiyiniz bir mənbəyə baş vuracağıq. Nağıl Sarayı bloqunda doğuş üsulları haqqında bir yazı var, onu təhlil edəcəyik. Bəli, çox aktual bir mövzudur əslində. Əsas sualımız da budur. Keysəriyyə əməliyyatı daha yaxşıdır, yoxsa normal doğum? Çalışacağıq ki, mənbədəki əsas fikirləri, üstünlükləri, riskləri, bir də statistikaları sizin üçün aydınlaşdıraq. Yəni məqsəd insanları məlumatlandırmaqdır, qərar verməyə də kömək etməkdir bir növ. Tamamilə. Yaxşı, gəlin başlayaq. Mənbə ilk növbədə normal doğuşu təsvir edir. Nə deyir bu barədə? Deməli məqaləyə görə normal doğum, yəni vaginal doğum, təbii yolla baş verir. Bədənin öz prosesidir da, belə deyək. Üstünlükləri nələrdir bəs? Əsas üstünlüklər kimi daha qısa bərpa müddəti göstərilir. Bu vacibdir. Hə, çox vacibdir. Sonra ana ilə körpə arasında dərhal dəridən dəriyə təmas imkanı yaranır. Bu da o ilkin bağlılıq üçün önəmlidir deyərlər. Bəli, bəli. Və bir də körpənin immun sistemi üçün faydalı bir məqam var. Doğum kanalındakı təbii faydalı bakteriyalarla tanış olur körpə. Maraqlıdır. Yəni bu, orqanizmin öz mexanizmləri ilə baş verən bir prosesdir. Mənbə bunu vurğuluyor, eləmi? Bəli, məhz bunu vurğulayır. Tamamilə təbii bir proses olduğunu. Elə bərpa müddətinin qısa olması da bununla bağlıdır böyük ölçüdə. Yaxşı, bəs digər tərəf, keysəriyyə əməliyyatı, bu barədə nə deyilir? Keysəriyyə artıq fərqlidir. Bu cərrahi bir prosedur sayılır. Yəni, kəsişlə. Bəli, körpə ananın qarın və uşaqlıq divarı kəsilərək çıxarılır. Düzdür. Və mənbə bunun üçün tibbi göstərişləri də sadalayır. Yəni, hər kəs üçün deyil, müəyyən səbəblər olmalıdır. Hansı səbəblər məsələn? Məsələn, körpənin vəziyyəti uyğun olmaya bilər. Yəni, yanlış gəliş deyirik biz ona. Sonra cift problemləri ola bilər. Anladım. Bəzən ana və ya körpə üçün həyati təhlükə yaranır. Təcili müdaxilə lazım olur. Yaxud əvvəlki doğum keysəriyyə ilə olubsa. O zaman da çox vaxt yenə keysəriyyə tövsiyə olunur, deyəsən. Bəli, əksər hallarda. Dölün çox böyük olması ya da doğuşun çox ləngiməsi də səbəb ola bilər. Aydındır. İndi gələk əsas müqayisəyə. Baxın, məncə ən maraqlı hissə burasıdır. Mənbədə konkret müqayisə var. Məsələn, bərpa müddəti. Bəli, orada ciddi fərq var. Normal doğumda xəstəxanada qalma müddəti, deyək ki, 1-2 gün. Evdə də təxminən 1 həftəyə ana normal həyatına qayıdır. Amma keysəriyyədə? Keysəriyyədə xəstəxanada 3-5 gün qalmaq lazım gəlir. Evdəki tam bərpa isə 4 həftə, hətta 6 həftəyə qədər çəkə bilər. Bu, cərrahi əməliyyatdaxı. Bəs risklər? Risk baxımından necədir vəziyyət? Normal doğumda təbii ki, risklər var, amma əməliyyat riski minimaldır. Keysəriyyədə isə qan itirmə, infeksiya kimi, yəni cərrahi əməliyyatlara xas risklər mövcuddur. Başa düşdüm. Bunu biraz da genişləndirsək, mənbə növbəti doğuşlara təsirini də qeyd edir. Normal doğumdan sonra təkrar normal doğum şansı yüksəkdir. Amma keysəriyyədən sonra dediyiniz kimi çox vaxt yenə keysəriyyə lazım gəlir. Bəli, elədir. Körpəyə təsirlərinə gəlincə isə, mənbəyə görə normal doğumda körpə daha çox oksigenlə təmin oluna bilər. Keysəriyyədə isə bəzən tənəffüs problemləri riski bir qədər arta bilir. Amma bu da mütləq deyil, sadəcə bir risk faktorudur. İndi gələk statistikaya. Bu rəqəmlər də çox şey deyir, ha? Dünya Səhiyyə Təşkilatı deyir ki, keysəriyyə əməliyyatları yalnız 10-15% halda tibbi zərurət olmalıdır. Bəli, tövsiyə olunan nisbət budur. Amma reallıqda məqalədə bəzi ölkələrin adı çəkilir. Məsələn, Braziliya 55-60%. Bu çox yüksəkdir. Həddindən artıq. Türkiyədə də 50%-dən çox göstərilir. Azərbaycanda necədir vəziyyət? Məqalədə 2023-cü il üçün təxminən 35-40% kimi bir rəqəm göstərilir. Bu da tövsiyə olunandan xeyli çoxdur. Elədir. Bəs bunun səbəbləri nə ola bilər sizcə? Mənbə nə deyir? Mənbə bir neçə mümkün səbəb göstərir. Məsələn, planlı doğuş istəyi, bəziləri doğumun tarixini əvvəlcədən bilmək istəyir. Bu rahatlıq faktoru var. Tibbi sığorta sistemlərinin də rolu ola bilər deyilir. Bəzi estetik qayğılar, hətta sadəcə qorxu, doğuş ağrısından qorxu. Bu çox vacib bir sual ortaya çıxarır əslində. Tibbi zərurət olmadan keysəriyyə niyə bu qədər artıb və bunun fərdi sağlamlıq həm də, belə deyək, cəmiyyətin sağlamlığı üçün nəticələri necə ola bilər? Düzdür. Məqalə də bunu vurğulayır ki, hər hamiləlik, hər doğuş fərdidir. Yəni, bir qərar hamiyə uyğun gələ bilməz,
Həkimin tövsiyəsi əsasdır. Tibbi zərurət yoxdursa, normal doğum birinci seçim olmalıdır. Mənə bir də psixoloji tərəflərə toxunur. Deyilir ki, normal doğuş anada özünə inam hissini artıra bilər. Yəni, mən bunu bacardım hissi. Bəli, bu da önəmli psixoloji məqamdır. Keysəriyyə sonrası isə bəzən, hər zaman olmasa da, ana körpə bağlılığında qısa bir gecikmə ola bilər deyilir. Yəqin o əməliyyat sonrası bərpa ilə bağlıdır. Ola bilər, hə. Ağrılar, hərəkət məhdudiyyəti təsir edə bilər o ilk günlərdə. Yaxşı, bütün bu danışdıqlarımızı ümumiləşdirsək, nə nəticə çıxarmaq olar? Mənbənin əsas mesajı nədir? Məncə əsas mesaj odur ki, doğuş üsulu seçimi, yəni rahatlıq və ya qorxu kimi subyektiv şeylərə görə yox, Bəli. ilk növbədə tibbi göstəricilərə, ana və körpənin sağlamlığına əsaslanmalıdır. Normal doğum təbiidir, çoxlu faydası var, bunu gördük. Amma keysəriyyə də bəzi hallarda həyati əhəmiyyət daşıyır. Yəni, bizi digərindən mütləq üstün deyil. Hər birinin öz yeri var. Tamamilə razıyam. Ən vacibi məlumatlı olmaq və bu qərarı mütləq, amma mütləq peşəkar həkimlə birlikdə verməkdir. Tək başına yox. Əlbəttə, həkim vəziyyəti dəyərləndirib ən doğru yolu göstərəcək. Beləliklə, ümid edirik ki, bu qısa təhlilimiz sizin üçün faydalı oldu. Mənbədəki əsas məqamları çatdıra bildik. Ümid edirik. Bugünlük bu qədər deyək onda. Sağ olun. Sağ olun. Amma sonda bir düşüncə üçün sual da qoyaq ortaya. Necə baxırsınız? Əla fikir. Buyurun. Baxın, məqalədə keysəriyyənin artım səbəbləri arasında planlı seçimlər və qorxular da qeyd olundu. Sizcə bu tendensiya, yəni tibbi zərurət olmadan sırf istəyə bağlı keysəriyyə hallarının artması cəmiyyətin doğuşa baxışını necə dəyişir və bunun gələcək nəsillərin sağlamlığına uzun müddətli təsiri barədə nə düşünürsünüz? Maraqlı sualdır, elə deyilmi?